belə götür, nə bax belə, ay çıxalım, belə götür. Deməli, əziz dostlar, bir daha da bildirmək istəyirəm ki, hal-hazırda bizim məkan, indi burada evlər çoxdur, 70-ə yaxın ev var. Hal-hazırda bu məkan adlanır Qarabağ düşərgəsi Pişaqı qəsəbəsində. Bu anamız da hal-hazırda bunun durumuna baxıb, bu evi. Bu evin patologuna baxıb, burada sula axır da, hə, yaxşı. Bəli, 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 yağanda... Sula sənin övlaqlarındadır. Bəli, biri 5-9, biri hazırlıq. Adın nədir sənin, adın nədir? Yusif. Yusif? Hə. Bu yer patolog, şey, pol yoxdur da buranın, hə? Yox, beton tömüşü, batıb, baxın, gedir Allah haqqın. Heç imkanı mənim yoxdur ki, yoldaşım... Çox sağ ol. Allah sizə saxlasın. İndi buranın patologudur. Bu durumda yaşayır. Bu düşərgə həqiqətən də bütün evlərdə çoxu bu halda. Hə, bu halda. Siz hansı rayonda məcbur köçürsünüz? Mən özüm Şuşadanam, amma Laçında ailə qurmuşam. Laçında rayonunda köçkünük biz. Hə, adın familiyan nədir? Verdiyeva Kəmalə Xanoğlan qızı Verdiyev, Qabil Şükürovlu. Neçə ildir burada yaşayırsınız? Burada biz 15 ildir. Nə qədər çörə sosial maliyyə, yəni çörə pul alırsınız? 4-8 manat pul alırıq. 4-ünüzə 8 idi, 2 manat. İndi qalxdı deyilənlərə görə 33 manatdır. Hələ inanmamışıq. Biz buradan gənə də deyiləm. Bütün məcburi köçkülən adından ölkə rəhbərliyindən, Cənab Prezident Ali Başkomandan İlham İdaroğlu Əliyevə, Azərbaycan Respublikasının birinci vice prezidenti Mehriban Arif qızı Əliyevaya, hökumətimizə, prezident aparatımıza və dövlətimizin məcburi köçkünlərlə bağlı yaradılan şərait, yəni ki, qasqın və məcburi köçkün işləri üzrə dövlət komitəsinə təşəkkür edirik və burada dövlət komitəsinin Yeni komissiyasına xahiş edirik, qardaşlar, gəlin bir bura baxın, Qarabağ düşərgəsi, bu xanımın da yerinə baxın, bax, beton, yer beton, bax, beton, iki dənə əsgər öldür, maşallah olsun, qəşək, özü də Şuşadandır, yoldaşı Laçınlandır, özü də eşitliyimə görə sizin şəhid ailəsisiniz. Bəli, bəli, özü Qarabağı döyüşürdü neçə illər, qonşudu tanıyır. Bir qardaşı itkin düşüb, Verdiyev Məhiyyətin Şükürovlu. Laçınlandır. Bəli, bir qardaşı da şəhid olub, 6-7 il bundan qabaq rəhmətə gedib, şəhid olub. Özü də ki, başında qəlpə var, bədənində qəlpəs var. Neçə dəfə də komaya düşüb. And olsun Allahım, imkan... Adı nədir yoldaşı? Verdiyev, Qabil Şükürovlu. Burada yaşayır, Pişan qəsəbəsində, Qarabağ düşərgəsində. Bir daha da buradan gənə də, bu son 3 gün bundan qabağa yataqxanada Nərmanov rayonunda bir qəza baş vermişdi. Orada hissdən bir dənə anamız, bir dənə atamız. Niyə öz görürsən? De, bax, bu nəmişlikdən, valla imkanım yoxdur. Özüm ürək xəstəsiyəm. Bildim, anam, bildim. Problemin varsa biz dəstək verəcəyik. Yəni ki, o barədə həkimlərlə bağlı dəstək verəcəyik. Yəni ki, o ailənin iki dənə anası, atası rəhmətə gedib. Allah rəhmət eləsin. Günləri 3 mərasimidir. Buradan bir daha da, burada Qarabağ düşərgəsində yaşayan, bax, Pişaq qəsəbəsində yaşayan məcburi köçkünlər adından Allah rəhmət eləsin deyirik. Ölkəmizə nə qədər məcburi köçkünlər adından gənə də deyirik, Allah rəhmət eləsin. Sizlər bizim evladımızsınız, bizim qardaşlarımız, anaların bacımızsınız. Gənə də bizlər sizin yanınızdayıq. Heç vaxtda biz, mən ağır durumda yaşayan məcburi köçkünəm. Hal-hazırda da məcburi köçkünlərə ayrılan çörə pulundan da bağlı bəzi orada mənə qaranlıq qalan məsələlər var. 60 manat alanlara 60 manat verirlər. Belə də biz məcburi köçkün kommunal ödənişlərimiz 18 manat çıxandan sonra da bizə verirlər 33 manat. Ancaq hal-hazırda da bizə də 60 manat düşməlidir. Mən yataqxanada yaşayıram. Onlara da 18 manatı kommunalı çıxandan sonra 42 manat düşməlidir. Biz pul söhbəti eləmirik. Sadəcə olaraq bizim aramızda VIP məcburi köçkünlə aşağı məcburi köçkünü biz hamımız bir eyni torpağın övladlarıyıq. Biz də tezliklə Cənab Prezidentin bizə söylədiyi tövsiyələri dinləyir və ümid edir ki, tezliklə də doğma torpaqlarımızda lazım uşaq olması lazımdır. Və burada da yaşayan məcburi köçkün yeni komissiya bura gəlməyin tələb edirik, yəni xahiş edirik, gəlin bir dənə baxın, görün buranın durumu nətərdir. Rövşən müəllimə müraciətim var, Qasqınlar Komitəsinin sədrinə. Buyurun, xahiş edirəm, bizə bir gün ağlasın. Bir daha da, gün ağlasın deyəndə müvəqqəti məcburi. Müvəqqət yox, elə bir ki, evlə bizi təmin eləsin, qalaq biz çətin vəzi məsələ deyirik. Bax, məktəbə yolumuz yoxdur. Məktəb uşaq gedib gecək. Uşaqlar məktəbə gedirlər. Bəli, bax, o 5-də oxuyur, o hazırlıqda oxuyur. Tezdən durusturam, özüm aparıram, özüm qaytarıb gətirirəm. Bununla bağlı məsələ dövrək bir söhbət üçün 1 kilometr məktəbin arası məsələ var. 173 avtobus orada dayanır. Bura avtobus gəlmir, marşrutu yoxdur. Yəni 1 kilometr gəlmir. Bu da Dövlət Komitəsinin deməli tikinti və təmir hüquq şöbəsinin müdürü sizin Bakı şəhəri Sabunçu rayon Pişaq qəsəbəsi Qarabağ düşərgəsində müvəqqəti məskunlaşmış
Məcburi köçkünlər adından Azərbaycan Respublikasının Nazirlər Kabinetinə ünvanlanmış Ərzəninizdə qaçqınları və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə baxılmışdır. Ərzəninizdə məskunlaşdığınız binanın qəzalı vəziyyətdə düşdüyünüz sosial problemlərinizin olduğunu bildirir və tədbir görməsini xahiş edirsiniz. Bildirir ki, hal-hazır mənzil almaq köçürülməsi üçün Maliyyə Nazirliyi və Neft Fondunun təqdim edilmiş qəzalı vəziyyətdə olan obyektlərin siyasi Qarabağ düşərgəsinə daxil edilmişdir. Bu, 2017-ci ildə verilən məktubdur. Eyni zamanda bildirir ki, Ərzə Nazirlər Kabinetinin dərkənarı və adiyyatı üzrə müvafiq qaydada baxılması üçün Sabunçu rayon icra hakimiyyətinə göndərilmişdir. Bura Sabunçu rayonunun ərazisidir. Bəli. Bir şahı qəsəmiz. Mən elə bilirdim Abşeronda, amma Sabunçudur. Sabunçudur bura. İcra hakimiyyətinə göndərilmişdir. Azərbaycan Respublikası Qaçqın və Məcburi Köçkünlər İşləri üzrə Dövlət Komitəsi 11-1-ci ay 2017-ci il nömrə 112 Tikinti təmir hüquq şöbəsinin müdür müavini Abbas Əliyev məktub verilibdi ki, buranı köçürməyə barədə. Bax, yəni ki, bura... O vaxtı gəlmişdir ki, sizin yaşadığınız ərazi qəzalı sayılır. Bir dəqiqə icazə verin, Bu qərarları bir... Qəzalı sayılır. Qardaş, bir dəqiqə icazə verin, mən qov fikrimi çatdırıram. Çəkiliş gedir burada, bir dəqiqə səbir olun. Yox, yox, məni çəkin, buyur. Kamaləddin deyil, Heydarov yoldaşı o vaxtı gəlmişdir. Fevqalada Allah nazir, gəlib bura. Hə, qaz çəkmək deyə ərəfəsində gəldi. Dedi ki, sizin binalar qəzalı olduğuna görə qaza uyğun deyil. Yəni qaz çəkilməsi qorxuludur da. Ona görə dedi ki, qaz çəkilməməlidir. Onun üçün də yararlı deyil yaşamağına. Yəni siz köçürülməlisiniz. Bu vaxt qol çəkdi. Neçənci il idi? Havadasın neçənci il olar? 2018. Qaz çəkilsə, partlayış olmasa məmnun ki, nə yəni? Yəni yazılı surətdə kağızda yazdı, verdi ki, sizinki qəzalı gəlir. İndi əmr əmrdə də deyir ki, qəzalı halda olan evlər köçürülməlidir. Biz yararlı sayılmır da, lagir, düşərgədir da, Qarabağ düşərgəsi. Biz köçürülməliyik. Rövşən Rızaevində yanına nə qədər getmişik, o da deyir ki, siz köçürüləcəksiniz. İndi cəmaat da bax, bizim evimiz... Komissiyada olmuşsunuz, komissiya gəyər, məsələn, komissiya... Bana nə qədər getmişik, bizim öz sədəfələrlə pul yığmışıq. Pul yığıb özümüz neçə dəfələrlə getmişik. Gəlmişik, bizə hər dəfə deyirlər, köçürüləsiniz, köçürülməmişik. Biz çətin məsələdə yaşayırıq. Baxın, görürsünüz. Andasın Allah, yağanda qab güzürə mən bura. Məsələn, bizim yaşadığımız otaq tualet olub əvvəl. Tualet olub. Siz hansı rayonda məcburi köçkünsüyü? Mənim yoldaşım Laçından, Laçın qaçqın. Siz özünüz məcburi köçkünsüyü, yoxsa statusunuzu? Mən özüm deyirəm, amma mən qaçqına getmişim. Yoldaşınızın adı, familiyası nədir? Təmrazov Kamil. Kim olur? Təmrazov. Neçə uşaq, övladlarınız buradan gedir məktəbə? Mənim övladım yoxdur, amma yəni ki, Təmrazov Kamili, Təmrazov İsmaildir. Bayramınızı təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Bayramının nasibətdən sizinlə. Ya da sağ olun, mənim daha çox sağ olun. Bir dəqiqə qulaqlar, xahiş edirəm. Mənim vaxtım. Şahablar Allah tikir ki, günə gündə. Bazı, sən tanı, öş problem. Mən oraya geçirik, bura geçirik. Bizə lazımdır, Qarabağ. Evi görürsən, bir otaq. Ay bazı, buna bağlı. Mənim, xahiş edirəm. Sağ olun, stopa qoyun.